Xəbərlərə 100% təbii Doğmaçay, Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram, xoş gördüyü dəyərli izləyicilər. Bu gün sizə müharibə başlayanda Erməni xanımını boşuyan Azərbaycanlı milyonçudan danışacağam. İnanılmaz fərqlər açıqlanır. Videonu sadəcə sona qədər və diqqətlə izləyin. SSR-in ilk rəsmi milyonçusu Cənnət Salmanoğlu Əliyev Omin 1954-cü aprelin 17-sində Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Keçiri kəndindən anadan olub. Telegraf.com adətən milyardların sahibi rubrikasında Forbes jurnalında dünyanın ən varlı şəxsləri siyahısında adları keçən milyarderlərin araşdırmasını təqdim edir. Bu dəfəki araştırmada adı Forbes jurnalında olmasa da, Azərbaycanlı ilk rəsmi milyonçu kimi tarixə düşüb. Ənişti yoxşulu həyatında həm kasıb, həm varlı ömür yaşayan Cənnətəliyev həbsxanaya salınır. Ruhi xəstəxanada müalicə alır. Cənnətəliyev 9 yaşında atasını itirəndən sonra Ordubadda, Arasçayının sahilində yerləşən Məhəmməd Füzuli adına Ordubad internat məktəbində böyüyür. O internat evindəki xatirələrini danışaraq bunlardır deyib. Internatda ondan da artıq azlıq keçirdim. Mənim burada ən böyük arzum doyuncə yemək olub. Bəzən pəncərədən düşüb çürəh oğurladığıma görə dəfələrləndə döyülmüşəm. Cənnətəliyev ali təhsil almaq üçün əvvəlcə Naxçıvan Dövlət Pedaqoji İnstitutuna qəbul olur. Daha sonra Xalq Təsərrüfatı İnstitutunda təhsil alır. Buranı bitirdikdən sonra Sverdlovski Dövlət Universitetinin Hüquq Fakültəsinə daxil olub. Sonralar o Naxçıvandan müxtəlif bitki otları gətirməyə başlayır. Bundan əlavə, Bakıda kiçik asfalt zavodlarına lazım olan bütün məhsulları Ukraynadan, Rusiyadan gətirir. O, 1982-ci ildən Sibir, Ural, Moskva, Sverdlovski və digər əyalətlərdə polis orqanlarında işləmiş, bir müddət sonrasa orqandan xaric edilir. Cənnətəliyev orada haqsızlıqla mübarizə apardığı üçün işindən qovulduğunu bildirib. 1987-ci ildə Sverdlovsk əyalətinin yuxarı Puşma şəhərində, uzaq Uralda Təbriz kooperativini qurmuş və SSR-in ilk rəsmi milyonçusu kimi məşhurlaşır. Cənnətəliyev bu səviyyəyə gəlib çıxmasını belə izah eləyir: 1986-cı ildə Sverdlovskiya qayıtmışdım. İlin sonlarında şəhərin dilənçilərinə qoşularaq dilənçiliklə məşğul olurdum. Əsasən vağzalda, elə vağzalın özündə də qalırdım. Bir neçə ay bu cür yaşadım. Daha sonra 1987-ci ilin əvvəllərində SSR-də yenidən qurma ortuya çıxdı. Mən bu vəziyyətdən istifadə etdim. O zamanlar heç kəs biznesin nə olduğunu bilmirdi. İxtisasça iqtisadiyyatçı və hüquqşünas olmaq məni irəli apardı. Təbriz adlı kooperativ qurdum və çox qısa zaman ərzində ölü pulları, ölü kapitalı, ölü istedadları və ölü zamanları diriltməklə SSRİ imperiyasının ilk rəsmi milyonçusu oldum. Dövrü mətbuatda rəsmi şəkildə SSRİ-də milyonçu anlayışının və 1 milyonçunun meydana olması İmperiya da haykıya səbəb oldu. Bu rəsmiən imperiyanın və kommunist təfəkkürünün çöküşü idi və inanılmaz olan bir ay əvvəl vağzalda dilənən bir insanın SSRİ-də mümkünsüz olan bir pilləyə gəlməsi idi. Cənnət Əliyev 1990-cı il 20 yanvar fəciəsində qüllə borana düşdüyü üçün ciddi psixoloji zədələr alır. Bir həftə sonra Vilnius şəhərinə gedərək qəzetlərdə 20 yanvar fəciəsinin beynəlxalq aləmə çatdırılması üçün müsahibələr verir. Müharibillərində orduya küllü miqdarda vəsait ayırır. 4 dəfə dinini dəyişir. Əvvəlcə xristianlığı qəbul edir. Daha sonra krişnaya staj eləməyə başlayır. Özü bu barədə belə deyir: Başımı qıxdırıb monax oldum. 13 ay gecə gündüz bu fəlsəfəni öyrəndim. Öyrəndiklərimi insanlara yaydım. 11 otaqdan ibarət 2 mərtəbəli imarətimi onlara ibadətgah verdim. 3 avtomobilimi bağışladım. Əliyevin dinini tez-tez dəyişməsi ölkədə birmənalı qarşılanmırdı. Oğlu Qalib Əliyev atasının dini ilə bağlı verdiyi müsahibələrin birində belə söyləyir: "Azərbaycan dövləti hər zaman fəxrlə və tolerant olduğunu deyir. Heç bir dinin nümayəndəsi o birisini incitmir. Bu mövzuda cənnətin böyük rolu olmuşdu. Mən fəxr edirəm ki, onun oğluyam. O şərəfli bir ömür sürdü. Öz həyatında bir neçə insanın yaşan duyğularını və adrenalinini yaşadı." Atamdan qalan ən böyük miras özünü dərkdir. Bu məndən ötürü milyonlara dəyər. Cənətəliyev daha sonra İslam dinini qəbul edir. Üzərində ayələr yazılmış bayrağı Bakıdakı teleqüllədə dalğalandırır. O həmçinin 12 metrlik Zülfüqar qılincini hazırladaraq Azərbaycan ordusuna bağışlayır. Kalmikiya prezidenti Kirsan İlyumjinovun yaxın dostu kimi onun Şərq və Ərəb bölgələri üzrə nümayəndəsi təyin edilir. Bir çox ərəb ölkələrində səfər də olmuş. Səddam Hüseyn, Bəşər Əsəd hakimiyyətləri ilə görüşləri keçirilmişdi. 1997-ci ildə Əli ibn Əbu Talibin qılıncı Zülfüqarın rəmzi istehsalına başlamış. Hərbi niyyət təmennisi olaraq insanlara səfərə getdiyi ölkələrin rəhbərlərinə bağışlamışdı. Digər sahələrdən əlavə Cənnət Əliyevin incə sənəti olan marağı da seçilirdi. Onun 12 mahnədən ibarət olan Tənha Yolçu albomu 1997-ci ildə işıq üzü görür. 1989-cu ildə Rusiyada Təbriz musiqi qrupu yaradır. Qrup elə onun bəstəkarı olduğu Təbriz mahnısı ilə Azərbaycanda məşhur olur. Əliyev milyonçu elan olunana kimi bizneslə yanaşı həm də siyasətlə məşğul olub. Onun siyasəti Cənubi Azərbaycana yönəlmişdi. Yəni Cənubunla Şimalın birləşməsi onun ideologiyasının əsas mantiqidir. Siyasi baxışlarını musiqi ilə çatdırmağa başlayır. Hazırda qızıl fonda qalan Təbriz mahnısının bəstəkarı Cənnət Əliyevdir. Bu mahnının ilk ifaçısı Vüqar Yusifov, sonrasa Musa Musayev olub. Cənnət Əliyevin babası qaçaq ziyarət çar zülmündən xilas olmaq üçün araz çayını keçərək Cənuba pənah aparır. 7 yaşda atasını itirən balaca Cənnət isə hər gecə yuxuda araz sayını keçib öz babasını tapdığını görür. O qarşısına bir gün SSR-in inan sərhədini keçib babası qaçaq ziyarəti taparaq ata həsrətinə son vermək məqsədi qoyur. Vaxt gəlir, 80-ci illərin sonunda artıq milyoner kimi məşhurluşan Cənnət öz uşaqlıq arzusunu yerinə yetirməyə fürsət tapır. 1989-cu ildə Sverdlovskidə Təbriz adlı ansambl quraraq öz adamlarına 4 nəfər gənc, lakin təhsilsiz müğənniləri tapıb onun yanına gətirmək tapşırığı verir. Həmin 4 nəfər Musa Musayev, Vüqar Yusubov, Cəlil Ağa və Şakir Quliyev qardaşlar olur. Ansamblın ilk məhsusu Cənnətin hələ 1973-cü ildə öz ata əsərlərinə bəstələdiyi musiqisidir. Və Təbrizli şairə Höküma Billurinin Təbriz şeirinin vəhdətindən yaranan Təbriz manısı olur. Həmin zamanda SSR-in mərkəzi vilayətlərindən birində oturub Təbriz və Cənub həsrəti haqqında bu cür işə cəhd eləmək çox təhlükəli olur. SSR-i KGB-si tərəfindən tənqidlərə məruz qalan Cənnətəliyev öz məqsədindən dönmür. Təbriz manısı üçün klip çəkilişinə başlanılır. Svyetlovskidə İset çayının sahilində klip üçün 2 kilometr uzunluğunda saxta sərhəd çəkilir. Klibin çəkilməsinə küllü miqdarda vəsait ayrılır. Həmin klip evrə getdikdən sonra çəkilən saxta sərhəd yandırılıb, həqiqi ərazı sərhədinə çıxalandıqdan 10 gün sonra nəticədə Azərbaycan xalqı ayağa qalxaraq SSR imperiyasının sərhədinə yarmağa müvəffəq olur. Həmin hadisə 1989-cu il 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü kimi tarixə düşür. Deputat Fərəcquliyev öz əsərlərinin birində Cənnətəliyev haqqında yazır. Sərhəd kommunikasiya sisteminin məs yandırılmasısa qəribə tarixə malikdir. O vaxtlar Cənnətəliyev adlı bir Azərbaycanlı balası Rusiyada bizneslə məşğul olurdu. Cənnət bəy bir instrumental alətləri ansamblı yaratmışdı. Bu ansamblın ifasında Təbrizin mahnısı ifa olunduqca qəribə bir kliplə müşahidə olunur. Sərhəd dirəkləri yanır və gitaracı oğlan gitaranı dirəyə vurur. Cənnət Əliyevin Azərbaycanlı həyat yoldaşından Qalib adlı bir oğlu var. Xanım öləndən sonra Erməni qızı ilə evlənir. Ondan uşaq olmur. Qarabağda müharibə başlayanda da boşanır. Sonra oğlu ilə tək yaşamğa başlayır. Özünə məxsus tərzdə tapdığı mənəvi rahatlığı var idi. Etik xeyriyyə amillərinə görə tanınan Cənətəliyev bir müddət mənəvi rahatlığı və hi heyvanları saxlamaqda kəndir üzərində gəzməkdə axtarıb. O deyir ki, iş həyatında müxtəlif təzyiqlərlə qarşılaşıb. İstər rəsmi, istər qeyri-rəsmi şəxslər tərəfindən baskı alması özünə məxsus tərzdə istirahətə vaxt ayırmasına səbəb olub. Bir müddət sonra Cənətəliyev var dövlətini itirib. O bunu mafioz qruplar tərəfindən qarət olunması ilə izah edir. Daha sonrasa onun fəaliyyətində yoxlamalar aparılıb və nəticədə Cənnətəliyev həbs olunub. Həbsindən danışarkən bildirib ki, yoxlamalar iqazsız aparılıb və əsasız səbəblərlə tutulub. Daha sonrasa Cənnətəliyev ruhi xəstəxanada müalicə alıb. Son günlərini ibadətlə keçirən Cənnətəliyev xalq təbabəti ilə insanları müalicə edirmiş. Ölümündən bir neçə ay əvvəl səhhətində yaranan bir neçə problemlər səbəbiylə milyonçu bir müddət ictimaiyyətdən ayrılır. Hüseyn Təzrikdən ağciyər damarı partlayan bəstəkar 2014-cü ilin oktyobrunun 30-da 60 yaşında Bakıda vəfat eləyir. Milyonçunun məşqul elədiyi müğənnə Vüqar Yusubov verdiyi müsahibələrin birində deyir ki, Cənnət Əliyev fındıq qabığı, şaftalı çəyirdəyi biyan kökünün hesabına milyonçu olub. Cənnət Yaponiyaya fındıq qabığı göndərirdi. Yaponlar onu presləyib mebel düzəldirdilər. Bu ən bahalı mebel sayılırdı. O vaxt bu biznesi heç kim bilmirdi. Kim deyirsə cənnətin restoranı, mağazası, obyektləri var idi, inanmayın. Naxtəvandan Yaponiya'ya 5-10 vaqon Biankökü it burnu vururdu. Onun pulunu yığıb yığışdırmaq mümkün deyildi. Azərbaycanda ilk dəfə kompüter alveriləyən Tibb institutuna ilk kompüterlər gətirilən cənnət olub. O evdə pul saxlamaz idi. Bir dəfə Svedlovskdan maskal adamlar evinə girib, tapancanı başa dəriblər ki, pulu gətir. Evdən bir qəpiy tapa bilməmişlər. Aqer də məcbur olub 2 kasetli maqnitofonu aparmışdılar. Onun bütün sərvəti bankda dövriyyədə idi. Ümumiyyətlə cibində pul gəzdirməsi idi. Vüqar Yusubov Cənnət Əliyevlənin yollarını ayırsa da onunla ölənə qədər əlaqə saxlayır. Milyonçu müflisləşəndən sonra Dəli Xanada ona baş çəkir. Maşdağada yatan Cənnət Əliyev yastığın içinə 100 dolları doldurub yatırmış. O qədər pis vəziyyətə düşür ki, pul heç kimə etibar eləmirmiş. Mina kəsəbəsində balaca bir həyət evində yaşayırmış. Vaxtilə pulu başından aşan adamın siqaretini dost tanış alırmış. Xəbərləri 100% təbii doğma çay, Azər çay təqdim etdi.